Azərbaycanın xalq şairi, çox dəyərli ziyalımız Nərmən Həsənzadə ona bir poema həsr eləyib. O poemadan bir parçanı, Əzandan qabaq adlı bir hissəni, bir parçanı təqdim eləyim. Oyanıram yenə o vaxt, yenə o saat, Ulu Tanrı, necə gözəl bir cəzam var. Qulağıma pıçıldayır bütün kainat, söz içində söz icazəm olur. Sinəm yanır, içimdəki közü gəzirəm, uzanıram, duyğularım oyanır, Tanrı. Mən dilimin ucundakı sözü gəzirəm, söz mənimlə gizlampaçını oynayır. Tanrı, Tanrı, İbad, İbad, İbad oğlum, əcdahanın başını kəstin, ayağına yıxılmışdı dilində İbad. Sən səngərə uzandın ki, düşmən görməsin. Səngər səni bayraq kimi qaldırdı, İbad, İbad, İbad. O bayrağı ulu öndər taxtı döşünə, özü gəldi o səngərə ilk görüşünə. Eşitdim ki, hünərini kimsə danırmış, sinəndəki yaraların ufuldanırmış, ağrıların üsyanıymış, etirazıymış. İnsaf dinin yarısır, gör harasıymış. İnsan var ki, hikyəsindən yeyir içini, nə gəmini gözü seçir, nə gəmiçini. Böhtan ayaq aça bilər, İbad yeriyə bilməz. Sən dediyin həqiqəti o deyə bilməz. Sən can əhdin yerə İbad, içində odun. Yer də sənə oğul dedi, oğlu sən oldun, sən oldun İbad, sən oldun İbad. İbad oğlum, İbad oğlum, kim yaşayır Ağdam evində? Qaranquşlar yuvasına dönəcək sabah. Azərbaycan oxu hələ Muğam evində, Muğam hərbi məhkəmədə dinəcək sabah. O gün mütləq, o gün mütləq gələcək sabah. Sabah, sabah. Zaman sənin huzurunda baş əyəcəkdi, rəmiş dostun ötən anı əyləyəcəkdi, sinəsini kitariyə söykəyəcəkdi, sənin hünər dastanını söyləyəcəkdi, bax, söyləyəcəkdi inşallah, söyləyəcəkdi. Nərman müəllimə can sağlığı arzulayıram, İbad qardaşıma can sağlığı arzulayıram, yaşasın vətən oğulları deyirəm.